Salam dəyərli Cəbhə TV izləyiciləri, hər birinizi xoş gördük. Yenə dəftərlik proqnozlarla qarşınızdayıq. 2-8 mart aralığının proqnozları. Qoy düşərli olsun, həftəmiz uğurlu olsun. Ramazandır, kim oruç tutursa orucu qəbul olsun. Allah Teala ibadətlərinizi qəbul eləsin. Od çərşənbəmiz gəlir, qoy o da mübarək olsun. Od bizim üçün müqəddəsdir. Evə, məskənə, ocaq deyirlər. Gəlin ocağa gələr, ocağınızın istisi heç vaxt kəsilməsin kimi gözəl atalar sözləri, alqışlar, deyimlər var. Ona görə də bu həftənin özü də gözəldir və sonuncu gün 8 mart Beynəlxalq Qadınlar günüdür. Bir çox ölkələr artıq yavaş-yavaş onu ləğv eləməyə başlayıblar o bayram, amma bizdə hələ ki var. Qadınların günü bir gün olmur, hər zaman olur. Buna köklənək. Həftənin öz gedişatı da planetlərin quruluşuna görə sakitdir. Hər halda bu bayram ovqatdır, Novruz ovqatdır, bu Ramazan rahəli bir dönəmdə heç siyasətdən, belə şeylərdən də danışmıram. Zaten kifayət qədər hər gün müharibə qapıda saatlar qaldı. Bu gecə vurulur, bu nə bilim qonşumuzda dəhşətli olaylar olacaq deyib 2 aydan çoxdur ki, sizi çox yorurlar. Biz də eyni şeyi deyib sizi yormaq istəmirik. Zaten bunun kökü yalandır. Amma ayrı-ayrı zodiak işarələrinin proqnozlarına baxmağa dəyər, gəlin izləyək. Qoç bürcü. Astroloji göstəricilər martın 4-ünə qədər bir qədər çətin məqamlardan keçəcəyinizi xəbər verir. Düşüncələrinizi dilə gətirməyə çalışın. Sizə dəstək ola bilən hər kəsə müraciət edin. Həftənin qalan günlərində isə sənədləşdirmə və məişət problemləri ilə məşğul olmağınız məsləhətdir. Şənbə günü ciddi bir ideyanıza doğru əsaslı addım atacağınız gözlənilir. Boğa bürcü. İxtiyarınızda olan həftə ərzində yeganə probleminiz pulla bağlı ola bilər. Bunu nəzərə alıb şəxsi büdcənizi lazımsız məsrəflərə xərcləməməlisiniz. Qalan məsələlərdə isə cərəyan edən situasiyalar zövqünüzlə uyğun olacaq. Ulduzların düzümü ayın 5-dən etibarən yeni iş təklifləri alacağınızdan da xəbər verir. Sevgi münasibətlərində isə soyuqluq göstərməyin. Əkizlər bürcü. Əgər səhhətinizin qayğısına qala bilsəniz, həftə boyu heç bir narahatçılığınız olmayacaq. Martın 6-sı istisna olunmaqla bu ərəfədə işgüzar əlaqələri genişləndirə biləcəksiniz. Hətta iş üslubunda əsaslı dəyişikliklər etmək üçün də uğurlu vaxtdır. Ayın 6-sında fəaliyyətlə bağlı sürprizlərin şahidi olacaqsınız. Xərçəng bürcü. Çox güman ki, bu həftə dincəlməyə macal tapmayacaqsınız. Çünki qarşınızda duran öhdəliklərin çoxluğu istirahətinizin qarşısını ala bilər. Məqsədlərinizin ləng inkişafı sizi gərginləşdirməməlidir. Deməli, nə qədər səbirli olsanız, özünüzə xeyirdir bu ərəfədə. Və başdan yadda saxlayın ki, martın bu həftəsində səhhətinizi də xüsusilə qorumalısınız, soyuq dəymə ehtimalı görünür. Şir bürcü. Müəyyən məziyyətlərinə görə bir qədər pasiv həftə hesab etmək olar. Çünki biraz səhhətiniz tam, o enerjiniz tam yüksək səviyyədə olmayacaq. Bu çox adam oruç tutduğuna görə bu enerji azalır. Yəni, bunu ulduzlarla əlaqələndirməyək. Müəyyən cəhdləriniz də buna görə boşa çıxa bilər. Yəni, ona görə belə passivlik, qeyri-adi nəsə bir hal yoxdur. Hətta müalicə olunmaq, müayinə olunmaq, müəyyən diaqnostika mərkəzinə getmək, ambulator müayinədən keçmək yaxşı olardı. Bir gün uğurludur. Martın 6-sında nüfuzlu şəxslərlə görüşləriniz, yəni yüksək təbəqələrdə ola bilər, bu iş təklifi də ola bilər, hər halda hazır olun. Qız bürcü. 4-6 mart aralığındakı planetar quruş biraz əleyhinizə olduğundan gərginlik mümkündür. Yalandan ənənəmizə uyğun olaraq xoş sözlər demək üçün deyirik. Astrologiya nə deyirsə onu çatdırıq. Bunu xahiş edirəm anlayasınız. Bir dənə deyir, yaxşı söz demədi. Sırf bura çıxırsan, astrolog kimi yaxşı söz deyib, alladıb yaxşı söz deyib, ürəyinə yağ kimi yayılan. Bir həftə nəsə yaxşı ola bilər, bir həftə belə mənlik deyil. Biz özümüzdən bədahətən demirik. Mən həmişə deyim, mən Vergilər Nazirliyində tanışım yoxdur, mənə vergi zad verilməyib. Mən planetar hərəkətin nəticələrindən irəli gələn proqnozları sizə sadəcə çatdırıram tərcüməçi kimi.
Yəni konfliktlər falanlar da cəlb oluna bilərsiniz. Ulduzlara qulaq asıb özünüzü təmkinlə aparmaqla bu kimi problemlərin qarşısını ala bilərsiniz. Söhbət 4-6 mart aralığından gedir, o 3 gündən. Qalan günlərdə isə daxili süslüyünüz tamamilə əriyəcək. Sədaqətli dostlarınız tərəfindən sevindiriləcəyiniz də gözlənilir. Ciddi məbləğdə olmasa da ayın 7-sində qazanc da gözlənilir. Tərəzi bürcü. Həftə boyu özünüzü bütünlüklə iş prinsipinə həsr edin. Münasibətlərlə bağlı məsələləri arxa plana keçirin. Ən azı ona görə ki, bu həftə fəaliyyətinizlə bağlı böyük dönüş qaçılmazdır. Mühüm sirlərinizi kimə gəldi açmayın. Məxfi planlarınızı ən etibar etdiyiniz adamlara desəniz, nəticədə qalib olacaqsınız. Pulla bağlı sevinəcəyiniz də gözlənilir. 4-5 mart aralığı, həmin günlərdə mübarək yerlərə ziyarətə getməyiniz çox yaxşı olar. Ya bir şəhid ailəsinə də getmək, onun hamısını mən müqəddəs sayıram. Şəhiddə xiyaban ziyarət də, indi sırf pirə gedin demirəm. Ziyarətgah deyəndə onu deyim, yəni bir dünyasını dəyişən, sevirən bir adamın məzarı ziyarət etmək, evinə getmək, bu kimi hallara deyirəm. Əqrəb bürcü. Ayın 4-ünə qədər qarşılıqlı münasibətlərdə vəziyyət o qədər də aktiv deyil. Ailə üzvləriniz də eləcə də sevdiyiniz adamlarla davranışları mülayimləşdirin. Bunu bacarsanız, sonraki ərəfədə bütün proseslər ürəyiniz istədiyi tərzdə cərəyan edəcək. Şəxsi işlərinizdə möhtəşəm dönüş də gözlənilir. Çərşənbə axşamı özünüzü soyuq dəymədən qoruyun. Çərşənbə axşamı çərşənbəsi elə tonqanın qıranda çox durun ki, soyuq dəymə sizi tutmasın. Oxatan bürcü. İxtiyarınızda olan bu həftə sizə sürprizlər bəxş edəcək. Qarşılıqlı münasibətlərdə müəyyən gərginlik müşahidə olunsa da, ümumi iş prinsipinə mane olmayacaq. Xüsusən də ayın 5-dən sonra karyeranızda yüksəliş baş qaldıracaq. Şənbə gününü səyahət və gəzintilərə, yəni ayın 7-sini gəzintilərə həsr edin ki, sonraki müddət üçün enerji toplaya biləsiniz. Qadınlar bayram günündə, yəni bazar günü büdcənizdə artımda gözlənilir. Bəlkə də bu, oxatan bürcündən olan qadınlara daha çox aid olacaq, bilmirəm. Oğlaq bürcü. Hər xırda məsələni də dəfələrlə ölçüb biçməlisiniz. Əks təqdirdə rastlaşdığınız yaxşı görmədim. Əks təqdirdə rastlaşdığınız hadisələr uzun müddətli baş ağrınıza səbəb ola bilər. Ulduzlar həftənin bütün günlərində ehtiyatlılıq nümayiş etdirməyinizi tövsiyə edir. Yalnız martın 6-sında xırda uğurlarınız mümkündür. Yaşca həftə biraz o həftə deyil də, biraz çətin. Yaşca özünüzdən böyük olanlara qulaq asın, davranışlarda dili acılıq eləməyin, qarğış ümumiyyətlə olmaz. Su tökən bürcü. Təəssüf ki, ayın 5-dən başqa həftənin bütün günləri sizin üçün belə tam o yüksək tərzdə olmayacaq. Bu müddətdə bütün ciddi riskli işləri təxirə salmaq lazımdır. Kənar təsirlərə, ağlınız kəsməyən məsələlərə o qədər də alüdə olmayın. Vaxtınızın əsas hissəsini evdə, ailənizlə bir yerdə keçirin. Uzaq səfərə də olmaz. Bu o deməkdir ki, yəni oruc tutanlara xüsusilə məncə yaxşı aid ola bilər. İşinə gedirsən, gəlirsən, orucunu tutursan, yəni belə rayona gedim, nə bilim, riskli işlərə girim, bu şeylərdən uzaq olun. Balıqlar bürcü. Rəqiblərinizlə baş-başa gələ bilərsiniz. Əgər tədbirli olsanız, vəziyyət xeyrinizə dəyişə bilər. Tək əldən səs çıxmadığında nəzərə alın, ona görə də müttəfiqlərinizi başınıza toplayın. Göy qübbəsi yaxın ətraflarınız tərəfindən aldanma ehtimalınızın olduğunu da bildirir. Buna hazır olun. Pulla bağlı problemlərinizdə ayın 4-dən o tərəfə qaydasına düşəcək. Son bir ildə ən uzun sizə təqdim elədiyim proqnozlardır bunlar. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.